Salam, akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram Çənlibel Ailəvi İstirahət Mərkəzindən. Bugün burada hörmətli izləyicilər, Rafiq qardaşımızın doğum gününü qeyd edirik. Sizlərə də bu qısa videonu çəkib göstəririk ki, birazdan, əziz dostlar, birazdan gözəl bir möhtəşəm canlı yayımımız olacaq. Elə gəlin bir yerdə Rafiq qardaşımızın bu doğum gününü qeyd edəyin. Rafiq, səni bir daha böyük ailəmizin adından təbrik edirəm. Sağ ol qadanım. Mən də hər birinə təşəkkürümü bildirirəm. Dərddən bəladan uzaq olsunlar inşallah. Varam hər birinə. Təşəkkür edirəm. Hörmətli izləyicilər, qonaqlarımız Əlağa qardaşdır, Ceyhun qardaşdır, biz də təbrik edirik. Vüsal qardaşdır. Salamlayıram dostlar hamısını. Təşəkkür edirəm. Keçə bilə illərə çıxsın. Sağ olun, sizə qurban. Deməli, Səbuhu Cabbarlıdır, Ergün ustadır və Sakit qaqamızdır. Gözəl bir canlı olacaq. Hər birinizi bax bu canlıda görmək bizim üçün şərəf olar. Gəlin, istirahat edin sizdə. Birazdan aşıqlarımız da gələcək. Əziz dostlar, aşıqlarımız yəni köhnə, adətənənə, qaval, qarmon. Bir neçə saat gözəl bir canlıda gəlin, bir yerdə olağın. Allah sizləri qorusun. Böyük ailəmiz, var olasınız hər biriniz.